Bakının Sabunçu rayonunda yerleşen Maşdağı qəsəbəsindəki yaşayış evlərinin birinin qarajında partlayış baş verib. Bu barədə görüntüləri Baku WS yayıb. Məlumata görə, sakinlərdən birinə məxsus qarajdakı avtomobildə əvvəlcə partlayış baş verib, ardınca dəhşətli yanğın qeyd alınıb. Azərbaycanda 18 yaşlı qız evdən qaçıb. Hadisə Salyan rayonu Qardili kəndində qeyd alınıb. Kənd sakini 2004-cü il təvəllüdlü Salamova yaşadığı evdən 2000 manat pul qızıl əşyaları götürərək gedib və bir daha geri qayıtmayıb. Hadisə ilə bağlı polisə məlumat verilib. Salyan polisi tərəfindən axtarışa başlanıb.